Həsənov Etibar Ələddin oğlu 7 fevral 1991-ci ildə Gədəbəy rayonunun Qarıkənd kəndində anadan olub. 1997-ci ildə həmin kənddə 1-ci sinfə gedib. 2006-cı ildə Gədəbəy rayon peşə liseyinə daxil olub. 2009-cu ildə liseyi bitirərək geniş profilli təmirçi çilingər peşəsinə yiyələnib. Elə həmin il hərbi xidmətə yola düşüb. 2010-cu ildə təxris olunub. 2013-cü ildə ailə qurub. 2019-cu ilin iyul ayında müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. 2020-ci ilin sentyabr ayında könüllülər sırasında orduya qatılaraq Füzuli ətrafında gedən döyüşlərdə qəhrəmanlıqlar göstərib. 2020-ci il 9 noyabrında Şuşa şəhərində şəhadətə yüksəlib. 12 noyabrda doğulduğu kənddə dəfn edilib. 2 övladı var. Mən Səhidin oğluyam. Mən tezcə böyümək istəyirəm ki, atam kimi əsgərliyə gedim. Atam gedib qəhrəmanca müharibədə döyüşüb. Mənim atam getdi, Qarabağı azad elədi. 18 yaşında Etibar hərbi xidmətə çağırılır. Naxçıvanda hərbi xidməti başa vurur. Gələndən sonra yenə kənd təsərrüfatında həkim səhfin birləşik işlərlə məşğul. Sonralar belə qərara gəldi ki, gedi müddətdən artıq xidmətə. Getdi müddətdən artıq xidmətə, əvvəllər Ağstafa getdi. Bir il orada işlədi, sonra perevod aldı, gəldi Saratovka. Bir 6 ayda burada işlədi, sonra çağırdılar hərbi xidmətə, yenə döyüşə. Nə burdan da döyüşə getdi, Şuşa şəhərində şəhər olub, burdan da gətirdilər, təhvil verdilər. Bir meyli elə əvvəldən var idi. Deyirlər ki, atam gələcək, ancaq qız bilmir hələ heç nə. Bir atam gözünü yavaş-yavaş açıb gələcək. 6 gün, 7 gün belə təxmini zəng gəlmədi. Qardaşım oğulda döyüşdə idi, yaxın idilər. Deyir ki, qardaşım oğul zəngilə dedi ki, Etibar zəng çatmır, set yoxdur orada. Dedi, ola bilər də, bir-iki gün gözlə, haradasa bir 10 günə qədər bir məlumat olur. Dedim, belə-belə, heç mən uşağımdan bir məlumat ala bilmirəm. Dedi, Şuşadadır, mən demədim ki, haradadır xidmətdə. Dedi, Şuşadadırlar, heç bir zəni yoxdur, yəni bir xidmətdədirlər. Ondan sonra ilə qardaşım oğul zəng edilər ki, belə-belə Etibar şəhəri olub, gətirəcəklər indi. Mən bir öz bölgəmizdən yox, bütün Azərbaycan bölgəsində çox yerlərdən bura gəldilər Allah. Ziyarətə gəldilər, yasına gəldilər, bölgələrin hamısından ha. Söhbət yox, indi oğul itirmişəm. Yəni, yürəyim yenə açıldı ki, belə bir təntəni ilə belə bir mərasim keçirildi, yas mərasimi. Könül olaraq deyil mən həmişə vətəndə müdafiəsində getməyə hazıram. Sonra da müharibə düşəndə könül olaraq getdim. Oradan könül olaraq getdim. Mən özüm də getdim, yazıldım. Səfərbərliyim. Dostum mənə aparmadılar da. Və lazım olan nə vaxt lazım olsa vətən müdafiəsində köməyə getməyə hazıram. Yeri gələndə kədərlərinlə, yeri gələndə qürür duyuram. Təbii ki, qardaşım şəhədə olub, onun evlatlarına biz baxmalıyıq, biz böyükməliyik. Bir əmi kimi arxasında, arxasıyıq köməyik. Hamısı şəhədlərin, hamısı bizim qardaşlarımız. Allah qazilərimizə kömək olsun. Allah əsgərlərimizi qorusun. Şəhədlərimizə rəhmət eləsin. Biz döyüşə gedərkən Ali Başkanların əmri ilə könüllü olaraq döyüşə qoşulduq hər ikimiz. Etibar orada qəhrəmanlıq göstərir, həqiqətən də, yəni bunu tək mən yox, bütün döyüşçü yoldaşları danışır. Əmin oğlu Etibar hər zaman döyüşməyə arzulurdu, torpağımızı azad eləməyə arzulurdu. Döyüşdə çox cəsur hərəkətlər edirdi, çox irəli getməyə çalışırdı hər zaman. Etibar Füzuli Şuşa döyüşlərində iştirak elədi, Şuşa döyüşlərində şəhid oldu. Laçın
Kaldor istiqamətində səbəm, cirə-cirə də o mühasirə götürmüşdülər. Laçın Kaldorunu o istiqamətlərdə etibar şəhid oldu. Döyüş olarsa yenə həmin kimi hazırıq. Gedib döyüşməyə könüllü olaraq gedirik. Ali başkanların komandanın əmri olsun. Bir daha döyüşə getməyə hazırıq. Orada heç bir şey gözə görünmür. Şəhid olacağım, ya qalacağım. Ancaq komandalarımızın əmri ilə irəli gedib döyüşüb qələbə qazanmaq. Yani orada hamı ancaq qələbə qazanmaq. Şəhid olsan da geridə qalanlar qələbə qazanmaq arzuluysan. Qələbə nə qazandıq, qələbə də bizim oldu. İnşallah yine lazım olsa döyüşə hazırıq. Yani bütün Azərbaycan xalqımın balacasından tutmuş, yaxşısından, pisinə qədər hamısının qarşısında baş əyirəm. Çünki o qədər məni uca tutdular Allah haqqı, o qədər uca tutdular ki, elə bir mənim üçün oğlum torpağa taşdırılmıyor. Elə bir mənim üçün yaşayır.